kimin imkanı var, o alır, imkanlara gedir. Gecə ilə evlərə fəaliyyətlər, gecə ilə gəlib evdən kəftdən siyahı götürürlər, kimə lazımdır, kimə lazımdır. İmkanı olmayanın xəbəri olanda görür ki, fəaliyyətini qutarıb, şey yoxdur. Kanalımıza müraciət edən Yardımlı rayon Ostayır kənd sakinləri bildirir ki, icra başçısı az təminatlı ailələrə yardım etmir. Əksinə, Heydər Əliyev fondu tərəfindən göndərilən yardım qutuları imkanlı şəxslərə paylanır. Sakinlər qeyd edir ki, qutular gecə vaxtı paylanır və ehtiyacı olan pay üçün müraciət etdikdə isə artıq bitdiyi deyilir. Heydər Əliyev fondu tərəfindən göndərmiş yardımları mənimsənir. Başqa-başqa paketlərdə, məndə bunun kadrları var, videoları var. Başqa-başqa paketlərdə vətəndaşlara təqdim olunur. Hətta bildirilir ki, bu Heydər Əliyev fondu tərəfindən göndərilib. Bu cür kölgə salan, görülən işlərə xələl gətirən məmurlar haqqında cənab başçı tədbir görün. Xahiş edirik sizdən. Biz gəldik bura, cənab başçı. İndi sizi gözləyirik ki, gəlin siz də öz sözünüzü deyin. Siz də bu məmurlar haqqında bir tədbir görün. Sizdən xahiş edirik, cənab başçı. Veteranım, heç bir yerdə işləmirəm. 190 manata görə SMS yazmışam, cavab deyirlər 70 manat sosial alırsan. 70 manat ilə dolanmaq olar, yoxsa yox. Onu bəhanə tapıblar, o üçün hesab vermirlər. Köməkli göstərmir. Yardımda payda verilmir. Pay verilmir. Sosial nəzərdə müraciət eləmişəm. İş üçün hara müraciət eləmişsiniz? Kimə iş üçün müraciət eləmişsiniz kiməsə? Bəli. Kimə? Müraciət eləmişəm. Məşğulluq idarəsinə. Deyirlər olacaq 5-6 ay. Qeydiyyatda keçmişsən orada işsiz kimi? Qeydiyyatdan keçmişəm işsiz kimi. Neçənci ildə? Nə vaxtdan? 3-4 ay olar. İş vermirlər. İş vermirlər. Deyirlər sosial alırsan 80 manat. 80 manatla dolanmaq olmur. Neynə? 110 manat qoy üstünə, 190 manatını ver. Bir təhər bu karantin rejimini çıxar. Payları ver. Vəziyyat çətindir. Gəlir yox. Yaşlı valideynim var. Heydər Əliyev fondundan yardım ayrılıb, gəlib ünvana çatmayıb, imkanlı ailələrə paylayıblar, gəliri olmayan insanlara çatmayıb. Biz də xahiş edirik, bu məsələyə bir nəzər yetirələr, baxalar. Deməyim odur ki, bu qədər narazılıqdan dövlət rəhbərimiz, prezidentimiz bu haqsızlığa bir son qoysun. Xahiş edirik. Rayonda deməli bizim gücümüz çatmır. Bu kətdə bizim gücümüz çatmır. Şikayət ərzə baxılmır da Yardım rayon icra hakimi şikayətlərə baxmır. Deməli ağsaqqala, qarasaqqala hörmət qoyulmur. Müəllimə burada sözü kesmir. Xahiş edirik buna bir son qoysun. Vətəndaşlar ağsaqqalların və kimsəsiz uşaqların haqlarının yeyildiyini bildirir. Əlavə edirlər ki, kənddə yaşı 90-dan yuxarı insanların qapıları ümumiyyətlə heç döyülmür. Birinci mən axşam sosial şəbəkələrin birində qeyd elədim. Qeyd elədim ki, Soveti bəyənmədiyimiz Sovetin vaxtında ilk yardımları verərdilər müharibə veteranlarına, əsgər ailələrinə, şəhid düşmüş insanların ailələrinə verərdilər. İndi tam tərsinədir. Mən özüm üçün də demirəm, mən də bir, bu kəndin bir müharibə veteranı kimi, bir 30-40 nəfərə qədər buranın, bu kəndin Dəlləhli Ostayır qarşı müharibə veteranı var. Heç bizə lazım da deyil. Ancaq şərti ondadır ki, kətdə bəlkə də 7-8 nəfər var, 90 yaşından yuxarıdır bunlar. Qocalar, kişidir, qadındır belə. Bunların heç birinin evinə, qapısına gedən olmayıb. Atasız, valideynsi, atasını, anasını itirmiş demək uşaqlar vardı. Bunların heç birinə yardım olunmayıbdır. Səbəbi nədir? Bunlar izah eləyə, eləsünlər, ya izah eləyə bilmirlər, başa düşmürük biz. Kənd sakinləri icra başçısını kəndə gəlməyə və vətəndaşların şikayətlərini dinləməyə çağırıb. Prezidentin fərmanında, prezidentin danışığında, çıxışında görünür ki, günəmuz işləyən adamlar, evinə pul gəlməyən adamlara verilməlidir. Çünki karantinin qanunları, qaydaları imkan vermir ki, geçsin 5 manat, 10 manat birindən alsın, yəni işləsin, zəhmətin haqqını alsın. Bəs bu adam necə yaşasın, necə dolansın? Xahiş edirəm ki, bu cəmaatın adından cənab
əsgər oldu. Bu günlərdə, sabah, bu gün, o biri gün siz burada olasınız, cəmaatın dərdini dinləyəsiniz. Yaxınlaşasınız səndə. Gələrdi kətdə bir görüş keçirdərdi, yığardı bu cəmaatı, icra nümayəndəsini qoyardı burada. Tətə cavab verərdi ki, nəyə görə bu belə olubdu, nəyə görə bu özləri bölüşdürüblər. Yəni cavab verərdi. Əsas məqsəd budur.